Gəncədə azyaşlı qız zəhərlənib. Hadisə şəhərin Məhsəti qəsəbəsində qeydə alınıb. Belə ki, 2008-ci il təvəllüdlü Aysel Süleymanova yaşadıqları evin vanna otağında dəm qazından zəhərlənib. 14 yaşlı qız xəstəxanaya yerləşdirilib, vəziyyətinin kafi olduğu bildirilir. Sabiq Əmək və Əhalinin Sosial Müdafiəsi Naziri Səlim Müslümovun məhkəməsi davam edir. Bugün Bakı Ağır Cinayətlər Məhkəməsində hakim Faiq Qəniyevin sədirliyi ilə keçirilən iclasda bir sıra şəxslərin məhkəməyə məcburi gətirilməsi barədə qərar çıxarılıb. Belə ki, Müslümovun dövründə yüksək vəzifələrdə çalışmış bir sıra şəxslər ifadə vermək üçün məhkəməyə dəvət olunsa da, onlar uzun müddətdir məhkəmədən yayınırlar. Buna görə də hakim aşağıdakı şəxslərin məhkəməyə məcbur gətirilməsi barədə müvafiq polis şöbələrinə məktublar göndərib. Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyinin Protez Ortopedik Bərpa Mərkəzinin direktoru Asif Məcidov, Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyinin Təchizat Şöbəsinin müdiri Səadət Baxşəliyeva, Dövlət Sosial Müdafiə Fondunun Ağdam, Astara, Qax, Yevlax, Şirvan və Sumqayıt üzrə şöbə müdirləri. Məhkəmənin növbəti iclası oktyabrın 24-ünə təyin edilib. Xatırladaq ki, Səlim Müslümov 2021-ci ilin fevralında Dövlət Təhlükəsizlik Xidməti tərəfindən saxlanılıb. O, Dövlət Sosial Müdafiə Fondunun sədri və nazir işlədiyi dövrlərdə 27 milyon manatlıq rüşvət alma, mənimsəmə və israf etmə əməllərinə görə ittiham olunur. Sabiq nazir həmin puldan 20 milyon manatını istintaq dövründə ödüyüb, 8 milyon manatlıq əmlakı üzərinə isə həbs qoyulub.